Meyvə sıralaması görə 1-ə hansını qoyacaq? Çələk 5, çox da sevmirəm. Avokado. Yeməmişəm, amma dadı gözəldir deyirlər. 9. Vişnə. 2. Bunu da yeməmişəm. 8. Ananas. Varlıların meyvəsi. Bundan biraz yemişəm, amma çox da xoşuma gəlməyib. 4. Qarpız, qarpız. Yayda qəşəng olur. 3. Hindistan cevizi. 6. Üzüm. 7. O, bu da ki yeməmişəm. 10. Portağal. Hə, bunu bəyənirəm. 1. Bu qədər əziz dostlar. Sizin seçiminiz hansı olardı? Şərhdə yazın.